Qaradağda asfalt beton zavodunda baş verən yanğın xəsarətsiz ötüşüb. Dərhal hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin əməkdaşları alovu qısa zaman ərzində ram edə biliblər. Hadisəyə nəyin səbəb olduğunu isə Anar Qafarovun materialından biləcəksiniz. Bakının Qaradağ rayonu Müşfiqabad qəsəbəsindəki asfalt beton zavodunda yanğın olub. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Mühafizə Xidmətinin Qaradağ rayon hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. İlkin araşdırma zamanı məlum olub ki, yanğına texnika üçün istifadə olunan yağın qəfildən alışması səbəb olub. Qısa zamanda yanğının qarşısı alınıb, alovun digər tikililərə keçməsinə imkan verilməyib. Yanğın zamanı xəsarət alın olmayıb. Artıq hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumata görə yanğın zamanı asfalt zavodunun ərazisində həcmi 3 kub metr olan bir ədəd boru qazanxan içərisinə və bitum səngərinin ətrafına dağılıb. Bitum qalıqları 100 kvadrat metr sahədə yanıb. Yanğından yaxındakı 3 ədəd 60 və 2 ədəd 35 tonluq bitum səngəri mühafizə olunub. Faktla bağlı Dövlət Yanğına Mühafizə Xidmətinin Qaradağ rayon hissəsində araşdırma aparılır. Digər bir yanğın hadisəsi paytaxtın Ziya Bünyadov prospektində qeydə alınıb. Bu dəfə alovlanan isə yük avtomobili olub. Sürücü maşının alovlandığını görəcək düşən arxasından dərhal atılıb. Süjetə baxaq. Akşam saatlerinde paytaxtın Nəriman rayonunda hərəkətdə olan yük avtomobilində yanğın olub. Hadisə Ziya Bünyadov prospektində baş verib. 47 yaşlı Rustam Mustafayev özünün məxsus Ford markalı yük avtomobili ilə Dərnəgül şosesinə doğru hərəkətdə olarkən aniden avtomobildə yanğın baş verib. Sürücü avtomobilindən xəsarət almadan vaxtında düşə bilib. Hadisə ilə bağlı dərhal Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə məlumat verilib. Ərazi Dövlət Yanğın Mühafizə Xidmətinin Nərmanov və Binəqədi rayonundan yanğınsızlığın avtomobillər və canlı qüvvə gəlir. Alov ram edilsə də avtomobil və onun yük yerində olan soyucu kondisioner və xalçalar yanılar yara sala düşür.